Bizim binanın liftləri hamısı dəyişdirildi, hamısı gözəlləşdi. Çox gözəl işləyir, hara qədər desən. Bu dəqiqə mən hesab edirəm ki, 9-cu mərtəbədə yox, 1-ci mərtəbədə yaşayıram. Qapı açılır, knopkanı basan kimi bir dəqiqə keçmir 9-cu mərtəbədə. Düşəndə də 10 kimi. Gəncənin çox mənzilli binalarında yaşayan sakinlərinin liftlə bağlı çətinliklər və narazılıqlarına artıq son qoyulub. Şəhərdəki 201 yaşayış binasına yeni liftlər quraşdırılıb. İndi sakinlər yuxarı mərtəbələrə rahat və təhlükəsiz şəkildə qalxa bilirlər. ...2005-ci ildə 36 ədəd, 2010-cu ildə 20 ədəd, 2013-cü ildə 70 ədəd və ən nəhayət 2021-ci ildə 93 ədəd yenilib gətirilərək öz ünvanları üzrə quraşdırılmışdır. İstismar müddətini başa vurmuş liftlər deməli yeniləri ilə əvəz olunub. İstismar müddətini başa vurmamış liftlərdə isə əsası təmir işləri davam etdirilir. Türkiyə və Belarus istehsal olan yeni liftlər 400 kilogram yükü, yəni eyni zamanda 5 nəfəri qaldıra bilir. Sürət baxımından da əvvəlki liftlərdən üstündürlər. Aylıq xidmət haqqı da sakinlərin imkanlarına uyğundur. Adam başına 20 qəpik. Çıxamıram, düşənmirəm. Məni kimi də bir neçə adamlar belə çox çətinlik çəkirdi. Piyada çıxmaq olmur. İndi şükür Allaha, yaxşıdır hər şey. Lift sarıdan narazılığımız yoxdur. Gəncənin lift təsərrüfatının idarə olunması yeni mərkəzləşdirilmiş dispetçer xidməti də yaradılıb. Mərkəzin fəaliyyəti imkan verir ki, hər hansı liftdə texniki problem yarandıqda və ya vətəndaş köməksiz vəziyyətə qaldıqda dərhal müdaxilə edilsin. Yeni quraşdırılan liftlərdə vətəndaş əgər qəza hadisəsi ilə üzləşirsə, məhz bu düyməni basmaqla mərkəzi dispetçer xidməti ilə əlaqə saxlayaraq operatordan məhz qəza baş verən liftdən tez və operativ şəkildə təxliyəsini tələb edə bilər. Xanım, 1-ci mikrorayon ünvanında 58-ci binada qəza hadisəsi baş vermişdi liftdə. Aydın, bu qeyd aldıq. Yeni Gəncə qəsəbəsi 32-ci blokunda nasazlıq yaranmışdır. Bu sistemin işə salınmağında vətəndaşlara xüsusi xidmət eləmək, xüsusən də liftlərdə olan qəza vəziyyətlərinin, eyni zamanda təxliyələrin ani bir anda qarşısını almaq, vətəndaşlara xidmət eləmək. Mərkəzləşdirilmiş dispetçer xidməti vasitəsilə Gəncənin liftlərinə və mənzil kommunal təsərrüfat istehsalat birliyinin nəqliyyat vasitələrinin hərəkət trayektoriyasına onlayn nəzarət edilir. Yaxın vaxtlarda şəhərin küçələrinin işıqlandırma sistemi və fəvvarələri də mərkəzləşdirilmiş dispetçer xidməti vasitəsilə idarə olunacaq. Xaliq Qurbanlı, Fuad Quliyev, Elmin İbadov, ASTV Xəbər.